değerli dostlar, söz verdiğimiz gibi bugün yine aynı saatte gayri-adi rekordlar ve birbirinden farklı görüntülerle görüşünüze geldik ki çok gözlemiyorsunuz. Sizi çok intizarda saklamak istemiyorum, anonsları izleyelim. Sujetimizin qəhrəmanı dünyanın ən uzun kişisi adına layiq görülüb. Küçədə gəzərkən qeyri-adi görünüşü ilə hər kəsi təəccübləndirən Sultan heç nədən çəkinmir. İnsanların diqqətini aşırı dərəcədə özünə cəlb edən Sultan sonunda boyunun 2 metrdən yüksək olmasına görə onun adı Guinness-in rekordlar kitabına düşür. Bu ilki seçim turları mənim üçün son dərəcə maraqlı oldu. Dünyanın ən hündür insanını müəyyən etməliyik. İndi biz London körpüsündəyik. Bura Londonun simvolik yeridir. Dünyanın ən hündür adamını da burada tanıyacağıq. Sultan Kösünün boyu 2 metr 51 santimetrdir. Beləliklə dünyanın ən hündür kişisi olaraq Guinness Rekordlar kitabına düşdü. Sultan 2 il əvvəl bizə müraciət elədi. Həkimdən alınan tibbi kağızlar da təqdim olundu. Həmin vaxt boyunun hündürlüyü 2 metr idi. Ondan söhbət elədik. Çox həyəcanlı görünürdü. Təxminən 20 il ərzində boyu 2 metrdən çox uzanıb. Onun hipofiz şişi var. Bu da həddindən artıq böyümə hormonunun ifraz olunmasına səbəb olur. Dünyada nadir rast gəlinən tibbi hadisədir. İngiltərədə ildə təxminən 360 nəfərdə aşkar olunur. Adətən böyümə hormonları yeniyetmə yaşlarından etibarən ifraz olunmağa başlayır. Lakin belə hallarda çox erkən yaşdan hormon ifraz olunur. Uşaq olarkən boyu sürətlə uzanmağa başlayır. Fəsadlar da onunla birlikdə gəlir. 10 yaşım olanda boyumun çox uzanmağını gördük və həkimə getdik. Həkim dedi ki, beynimdə şiş var. Həmin şiş böyümə vəzinə təzyiq göstərib, daha çox hormon ifraz olunmasına səbəb olur. Digər insanlardan çox fərqlənirəm. Fərqlənmək gözəl şeydir. Hamıdan, hər şeydən uzunam. Buna görə, hara gedirəmsə, diqqət cəlb eləyirəm. Bütün nəzərlər üzərimdə olur. Çoxlu şəkillər çəkirlər, əylənirlər. Məndən çox yaxşı davranırlar. Bu, xoşuma gəlir. Hündür olmağımın üstünlükləri çoxdur. Hamıdan fərqlənirəm. Hamını yuxarıdan seyr eləyirəm. Xoşuma gəlir. Rekordlar kitabına düşəcəyimi heç təsəvvür eləməzdim. Mənim üçün çox əla sürpriz oldu. Mən bunu özümə dərd eləmirəm. Əksinə, qürur duyuram. Taxta kəsmə sənəti get-gedə unudulur. 21-ci əsrdə ağacları kəsmək üçün xüsusi maşından istifadə olunur. Lakin onu iri mişarla kəsmək ayrı bir zövqdür. Məhz buna görə bu 4 oğlan həyatlarını odun kəsməyə həsr eləyiblər. İki komanda yaradaraq, onlar 3 dəqiqə ərzində qalın odunu neçə hissəyə kəsə biləcəklərini göstərəcəklər. İlk komanda artıq kəsməyə başlayıb. Bu işdə əsas tələb olunan cəhət yaxşı ritm və əlbəttə ki, iti mişardır. İlk təbəqəni kəsdilər. Yəqin onlar evdə də kəsmə işini öz öhdələrinə götürürlər. 15 saniyə keçib. Hələ ki, yaxşı davam eləyirlər. Bu, doğrudan da qüvvət tələb eləyən işdir. Saat 2 dəqiqə 33 saniyə qaldığını göstərir. 2 lay artıq kəsilib. Həmişə olduğu kimi, bu rekord cəhdi də çətindir. Adi odun kəsmək kimi asan bir iş deyil. Əlbəttə ki, bu dəfə də ciddi Guinness rekord cəhdləri olacaq. Rekord cəhdi başa çatdıqda hər bir odun dilimi nazik yarıqdan keçirilməlidir. Keçirilə bilməyən odunlar hesaba alınmayacaq. Beləliklə, son 30 saniyə başlanır. 3 dəqiqə ərzində 2 nəfərin dayanmadan odun doğraması darıxdırıcı ola bilər. Onları izləmək isə daha darıxdırıcıdır. Beləliklə, son 20 saniyə. Bu oğlanlar bütün qüvvələrini ortaya qoyublar. Beləliklə, son 10 saniyə başlanır. Cəld olun uşaqlar, son saniyələrdir. Tamaşaçılar onlara dəstək verirlər.
Demək olar ki, vaxt sona çatır. Lakin onlar kəsməyə davam eləyirlər. Vaxt bitdi. Onlar tamam əldən düşüblər. Görək, bu odun parçalarından neçəsi düzgün ölçüdə kəsilib və dar keçiddən keçirilə biləcək, yoxsa yox? Hakim hər şeyin düzgün olub-olmadığını yoxlayır. 12 ədəd. Pis deyil uşaqlar, amma görəsən bu dünya rekordu qırmaq üçün kifayət olacaq? Gözləyib görəcəyik. 3, 2, 1. Başla! Növbəti komanda rekord cəhdinə hazırdır. Beləliklə başlayırlar. Sadə, amma təhlükəli alətdən istifadə edirlər. Saçurito və Patsiki Salbidia Martinez de Mergi. Bu adlar tanışdır. İştirakçıların adı belədir. Bir az əvvəl Guinness rekordunu qırmaq üçün 12 odun layı doğradılar. İndi bu komanda daha artığını doğramağa cəhd eləyir. 22 saniyə keçib, 2 dilim kəsilib. Etiraf eləməliyəm ki, çox böyük dəqiqlik və sərrastlıqla doğrayırlar. Əvvəldə biraz ləng olsalar da sürəti artırdılar. Sanki əvvəllər bunu çox eləyiblər. Hə, uşaqlar, qüvvətinizi və bacarığınızı göstərin. Saat 2 dəqiqə 19 saniyə qaldığını göstərir. Get-gedə kəsmək çətinləşir. Onlar təngənəfəs olurlar. Budur. Son 25 saniyə qalıb. Yorulsalar da sürəti azaltmadan davam eləyirlər. Onların kəsdiyi odun dilimləri sanki daha nazikdir. Taxta qırıqları paltarlarına bulaşıb. Son saniyələr başa çatmaq üzrədir. Yavaşlamağa başlayıblar. Dayanmayın uşaqlar. 5 saniyə qaldı. Son dilimi də doğrayın. Yox, alınmadı. Vaxt başa çatdı. Onlar yorğun görünürlər. Mişarı təhlükəsiz şəkildə əllərindən yerə qoyurlar. İndi görək, kim yeni rekorda imza ata bilib? 12-ci odun dilimi də yarıqdan keçdi. Növbəti dilim keçə biləcək? Hə, o da keçdi. 14-cü və sonuncu dilimdə keçirilir. Bax belə, əla nəticədir. Yeni Guinness rekordu qırıldı. Təbriklər, Saçurito və Patsiki. 3 dəqiqə ərzində 14 odun dilimi doğraya bildiniz. Afərin sizə, uşaqlar. Afərin. Balerinaların rəqslərini izləməyi çox sevirəm. Rəqs edərkən onları bir an su pərisinə də bənzətmək olur. Mən deyərdim ki, bu rəqs qızlarda daha yaxşı alınır. Amma indi biz iki əks cinsin birgə yarışını izləyəcəyik. Onlar bir neçə saniyə ərzində yerlərində fırlanaraq Guinness-in rekordlar kitabını düşmək uğrunda mübarizə aparacaq. Görəsən onlardan hansı bunu bacaracaq? Qız və ya oğlan? Bizim üçün heç bir fərqi yoxdur. Necə deyərlər, bacarana can qurban. Çox gözəldi. Oo! Üzr istəyirəm. Bağışlayın, bitdi? Mən oğlanların tərəfindəyim. İştirakçım isə Yat Sen Kang-dir. Qarşılayın. Oo! Nə gözəl. Oo! Super. Gözəl şalvarı var. Yaxşı, indi siz 30 saniyə ərzində ən çox Fuete rekordunu qırmağa cəhd eləyəcəksiniz. Buyurun, sizi gözləyirik. Nə rekordu? Fuete. Fuete? O fırlanmanı nəzərdə tutur. Göstər olaraq yatsən. Bax, bundan danışıram. Oh! Marco, zəhmət olmasa qaydaları izah elə. Buyur. Yaxşı uşaqlar, siz 30 saniyədə ən çox fuete etməklə rekord qırmalısınız. Hər bir fırlanmanın düzgün edildiyini bilmək üçün cəhdləri diqqətlə izləyəcəm. Hə, bu çox maraqlı olacaq. Vaxt itirməyək, Peter. Peter! Hə, iştirakçılar öz mövqələrinə keçsinlər. Gedək bu tərəfə. Gəlin əks cinslər arasında bu həyəcanlı yarışı başladaq. Əvvəlcə bu sualı verməliyəm. Yelena, hazırsız? Hazırdır. Yat, hazırsan? Birazdan özünüz görəcəksiniz. Marco, sən hazırsan? Marco pronto! 3, 2, 1... Fuete sözü fransız dilindən götürülüb. 1991-ci ildə Britaniyalı balerina Delia Gray 166 ardıcıl fuete edərək tarixə düşüb. İndi əks cinslər bir-birlərinə qarşı yarışırlar. Yat Sen Cheng
Kubanın balet rəqqası olmuşdu. 1991-ci ildən isə İngiltərə Milli Baletində iştirak edir. Yelena əslən gürcüdür. Vaxt bitdi. Nəticə elan olunmazdan əvvəl gəlin onların çıxışına bir də baxaq. Qüsursuz duruş, manevr və tempi ilə Yelena. Bu isə Yatsenin göz oxşayan hərəkətləridir. Texnikanı müzakirə eləmək olmaz. Əsas olan nəticədir. Nəticəyə görə 44 və 36 dəfə füetə edilib. 30 saniyə ərzində ən çox füetə kateqoriyasında Guinness rekordu oğlanlarındır. Gördünüz? Siz bunu gördünüz? Hə, biz utduq. Biz utduq. Əla. Əla. Yaxşı, zəhmət olmasa medalı Yatsenin boynundan as. Təbriklər. Guinness rekordu sahibi. Bura İspaniyadır. Bu gözəl qızların paradı isə sadəcə səhnədə rəqs eləməkdən ibarət deyil. Onlar bugün burada dünya rekordunun qırılmasında iştirakçı olacaqlar. Rekord qırmaq bacarıq tələb eləyir. Çox əmək və özünü bu işə ithaf eləməkdən keçir. Bunu isə bir gözəllik salonunda rahatlıqla tapmaq mümkündür. Bu arada qızlar gəlməkdə davam eləyir. Necə də gözəl qızlardı. Yenidən bir də yoxlayaq. Hə, hə, nə gözəldilər. Çox gözəldilər. Diqqətlə baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9... Hə, bəli. Hamısı buradadılar. İndi isə biz baxaq görək, bir dəqiqə ərzində neçə qızın saçını yığmaq mümkün olacaq. Budur. Yavaş-yavaş başlayırıq. Birinci bitdi. Budur. Əslində bu çox sadə görünə bilər. Amma o bir peşəkardır. O çox sürətlidir. Hə, xanım biraz tərəddüd elədi, amma görünür, bunu narahat eləmir. Artıq 15-ci saniyədəyik. O hələ də sürətlə saçları yığmağa davam eləyir. Amma az qalıb. Demək olar ki, bitirir. Bu onun üçün bir testdir. Yorulmadan davam eləyir. Əlləri çox itidir. İlahi. O çox rahat görünür. Yorulmaq bilmir. Əlbəttə, belə gözəl xanımlarla kim yorular ki? Az qalıb. Onun gözəl texnikası var. O sanki uşaqlıqdan qızlarla oynayıb. 52 saniyə keçir. Hə, o davam eləyir. Vaxt az qalıb. Bir dəqiqə demək olar ki, tamam oldu. Hə, budur, bir dəqiqə tamam oldu. İndi hakim onun bacarığını yoxlayacaq və qiymətləndirəcək. Məncə o özündən razı görünür. Və budur, hakim onun işini yoxlayır. Əgər saçlar açılsa, bu hesaba alınmayacaq. Və budur, bir dəqiqə ərzində 26 saç düzümü. O yenidən cəhd eləyəcək. 1, 2, 3, başla. Yox, yox, o əli ilə qızın saçını tutur, belə olmaz. Yenidən, 1, 2, 3, başla. O sanki qızların başı üzərində uçur. Çox sürətlidir. Görünür, onun hərəkət texnikası çox yaxşı işləyir. Hətta qızlara qarşı bəzən aqressiv də olur. Amma narahat olmağa dəyməz. Bu sadəcə bir nömrədir. Yenidən buruq saçda biraz ləngiməli oldu. O davam eləyir. Görəsən, o xanımlarla işləməkdən zövq alır, yoxsa yox. Amma hər bir kişi bundan zövq alardı. Hə, davam eləyir, asanlıqla. Mənə elə gəlir ki, onu gecə yarı yuxulu da durqussan, asanlıqla, gözü yumulu şəkildə qızların saçını bağlaya bilər. Çünki peşəkardır. Bu peşəkarlıq illərin təcrübəsidir, baxmayaraq ki, o cavandır. Davam eləyir, az qalıb. Vaxt demək olar ki, tamam olur. 53 saniyə, 54 saniyə. Az qalıb, dostum, tələsməlisən. Tələs, tələs, tələs. İndi vaxt tamam olacaq. Budur, vaxt bitdi. Və nəticələri indi gözləyirik. İndi nəticələr açıqlanacaq.
Və görək o bir dəqiqə ərzində neçə xanımın saçını yığa bilib. Diqqətlə baxırıq. Hakim çubuqların yerində olduğundan əmin olmaq üçün qızlardan başlarını silkələməyə xahiş eləyir. Və nəticələr açıqlanır. Bir dəqiqədə 29 saç düzümü. Bu yeni dünya rekordudur. İndi isə yavaş kadrlarla onun əl hərəkətlərinə baxaq. O sehirbazdı, o peşəkardı. Sən bunu bacardın. Əhsən sənə. Avtomobili sürətlə idarə etməyi bacaranlar yəqin ki, dünya üzrə ən sürətli avtomobilin hansı olduğunu bilirlər. Bugatti Veyron dünyanın ən sürətli avtomobil adına layiq görülmüşdü. Amma indi bu, başqa bir avtomobillə əvəz olundu. Çox güclü mühəndislər tərəfindən hazırlanan bu avtomobilin adı BET GTO adlanır. Sujetimizin qəhrəmanı saatda 283,232 millə hazır ki, dünya rekordunu təzələdi. Ən sürətli maşın üzrə hazırki dünya rekordu saatda 268 mil sürətlə Bugatti Veyron modelidir. Məncə bu rekordu yeniləməliyik, Johnny. Razıyam, dostum. Performance Rover Racing ondan daha yaxşısını göstərə bilər. Cəmi 2 həftə sonra Veyron artıq dünyanın ən sürətli maşını titulunu daşımayacaq. Dünya yeni modelə, BET GT-yə hazır olmalıdır. Guinness rekordu. Saatda 283,232 mil. Böyük məmnuniyyətlə ən sürətli maşın kateqoriyasında yeni dünya rekordunu təqdim eləmək istərdim. Bundan əvvəlki rekord bildiyiniz kimi 2011-ci ilin iyun ayında saatda 268 mil sürətlə Bugatti Veyron ilə qırılmışdı. Bugün saatda 283,232 mil sürətlə yeni dünya rekordunu təqdim eləyirəm. Təbrik edirəm. Çox sağ olun. Bir daha təbrik edirəm. Bizə dəstək olan bütün uşaqlara, xüsusilə Matt Landia təşəkkürümü bildirmək istəyirəm. Onların ağır zəhməti sayəsində rekorda nail olduq. Növbədə 300 mil dayanır. Sizə uğurlar. Sağ olun.
belə əziz dostlar, vaxt gəldi, yetişdi və biz sizinlə sağollaşmalıyıq. Sabah yenə eyni saatda və eyni məkanda evinizin qonağı olacağıq. Yenidən görüşmək ümidi ilə, hələlik.